məktəbə qədər dövrdə, məktəb dövründə müxtəlif deyə bilək ki, uşaqları görən dəri xəstə, məsələn, saç tökülmələrini misal göstərmək olar. Məsələn, məktəb, yeni məktəbə qədər dönəmdə, yəni baxçaya qoyularkən və yaxud məktəbə yeni başlayan uşaqlarda bir stres faktoru, gərgin bir mühit olduğu üçün yeni bir həyatın yeni fazasına qədəm qoyduğu üçün bu da gərginlik fonunda saç tökülmələr yarana bilər. Bu da adətən ocaqlı alopesiya şəklində hissəvi tökülür. Hissə yama-yama, yəni saç tökülmələri əmələ gələ bilər. Və yaxud ailədə yeni uşaq dünyaya gələrkən bu stres faktoruna bağlı saç tökülmələri əmələ gələ bilər. Və yaxud ailə daxili şiddət varsa, valideynlər arasında bir konflikt varsa, yenə buna bağlı bu yama-yama, yəni ocaqlı alopesiyalar əmələ gələ bilər. Eyni zamanda deyək ki, it və pişik saxlayan ailələrdə və yaxud həyətdə, bacada pişiklərlə oynayan uşaqlarda da yəni göbələk mənşəli tinea capitis dediyimiz göbələk mənşəli yenə yama-yama saç tökülmələri əmələ gələ bilər. Və eyni zamanda psixoloji problemlərdən qaynaqlanır. Yenə ola bilər, yəni məktəbdə olan adaptasiya problemi ilə əlaqəli ola bilər, yenə ailə daxili şiddətdən qaynaqlanan ola bilər. Yenə uşaqlar saç, öz saçlarını trixotillomaniya deyilən bir problemlə qaynaqlanan saç tökülmələri yarana bilər və bu belə olan halda uşaqlar zaten özü özlərini, saçlarını qopararaq bir növ bu negatif gərginlik, negatif ortamdan rahatlanmaq üçün bu cür kompulsiyalar yaranır ki, bu da saç tökülmələ özünü müşahidə edir və təbii ki, belə saç tökülmə olarkən dəri zöhrəvi mütəxəssisi müayənə etməliyik. Bunların differensiasiya olunmalı çünki ilk öncə, yəni diaqnostika aparılmalı, daha sonra müvafiq müalicələr aparılmalıdır. Aydındır.